Azərbaycan ve Türkiye Qarabağın işğaldan azad edilməsi haqqında film çəkilişlərində birgə fəaliyyət göstərəcək. Bu barədə Ankara'ya rəsmi səfər edən Mədəniyyət Naziri Anar Kərimov TRT Haberə müsahibəsində deyib. O film sahəsində Türkiyənin təcrübələrindən faydalanmaq istədiklərini vurğulayıb. Qəhrəman əskərlərimizin mübarizəsini filmlə daha təsirli səviyyədə göstərmək üçün fəaliyyətə başladıq. Keyfiyyətli filmlərin çəkilməsinə ehtiyac var. Bu məqsədlə Türkiyəli qardaşlarımız və istehsal şirkətləri ilə ortaq layihələr hazırlamaq istərdik deyə nazir vurğulayıb.